Nazirlər Kabinetinin COVID-19 infeksiyası əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq, bugün Azərbaycan Beynəlxalq Bankının baş ofisində bankın əməkdaşları peyvəndləmə prosesində iştirak etdi. Vaksinasiya prosesin sürətləndirilməsi məqsədilə təbib tərəfindən təşkil edilmiş, səyyar briqadalar tərəfindən aparıldı. Bankın onlarla əməkdaşı iş yerlərindən ayrılmadan vaksinasiyada iştirak etdilər. Vaksinasiya strategiyasına uyğun olaraq bank sektorunda birbaşa əhali ilə təmasda olan əməkdaşların da vaksinasiyaya cəlb olunması əsas istiqamətlərdən biriydi. Məhz bu səbəbdən də Azərbaycan Beynəlxalq Bankının baş ofisində səyyar briqadalar vasitəsilə vaksinasiya prosesi təşkil olundu. İş yerlərindən ayrılmadan könüllü şəkildə vaksinasiya prosesində iştirak etdilər. Qeyd edeyim ki, banklardan daxil olan müraciətlərə əsasən bu proses davam etdiriləcək. Eyni zamanda onu da bildirim ki, dövlət qurumlarından və eləcə də özəl sektorlardan daxil olan müraciətlərə əsasən təbib tərəfindən səyyar briqadaların təşkili davamlı olaraq davam etdiriləcək. Qeyd edək ki, aprelin 2-sində təbib tərəfindən təşkil olunan səyyar briqadalar mütəmadi olaraq bu və ya digər şəkildə özəl və dövlət qurumlarında vaksinasiya prosesini həyata keçirir. Xatırladaq ki, Azərbaycanda vaksinasiya prosesinə yanvarın 18-dən başlanılıb və indiyədək ölkədə 1 milyon 500 minə yaxın insan peyvənd edilib. Hazırda Azərbaycan əhalisini vaksin edən lider ölkələr sırasındadır.